Ana olacaq Azərbaycanlı aktrisa bu günlərdə körpəmi dünyaya gətirəcəyim deyə o bildirib. Bu günlərdə çox həyecanlıyam. Bəzən olur ki, çox yemək istəyirəm. İbrahim sual verir ki, bu qədər yemək mədəni narahat etməz? Cavab verirəm ki, mən istəmirəm. O bətnindəki körpəni nəzərdə tutur deyə dikt edir. Bu müddəti məndən çox İbrahim yaşadı. O həddindən artıq qayğıkeçdir. Hətta bəzən deyirəm ki, rahat ol, hər şey yaxşıdır. İbrahim bilmir ki, məni hara qoysun. Tək yerim rahat olsun. O çox həssasdır. Bu sözləri bir neçə gün sonra dünyaya qız övladı gətirəcək aktrisa Aygün Axısadə qonaq olduğu Zaurla Günaydın səhər şouunda deyib. Ailəlikcə bu verilişdə qonaq olan əməkdar, artist, qayınatası olan Çingiz Əhməd Vəkil qayınanası Mehriban xanım və həmkarı həyat yoldaşı İbrahim Çingizlə söz-gədən verlişdə qonaq olan aktrisa bu sözləri bildirib. Qeyd edək ki, İbrahim Çingiz əməkdar aktyor Çingiz Əhmədovun oğludur. Həmkarı Aydan Axudzadə ilə evli olan İbrahim bir neçə aydan sonra qız atası olacaq. Aktyor Səməd Vurğun adına Akademik Rustram Teatrında çalışır.